Kız Atası serialı başladı. Ay kız, ay kız atası. 1, 2, 3, 4. Ay kız atası. Artık bunu bil. Geldi bu dağlar. Vesiyet o değil. Hayri yok bu dağların. Heresi bir yara vurur. Kurdalar bile bu evin halı çekti düzele. Vay kız atası. Ay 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 kız atası. Pirok pişirmişim. Götür kışımı da gel. Canlamış kışalım. Bize kim gelip? Vallahi çok uzun gelip. Ay manicisi. Can. Pirok hazırdın. Neler elemse meyveli yoksa şokolatlı. Hı? Ay hiç iyi gelmir ki. Başlamamışsın hele. Gelecek. Nezaketin pirogunu niye sonra gelir? Sonra gelir ha. Acıydım ben. Acıydım. Değilim utanmır seni. Hiç değilim yeke kızsan. Sen keş neden kurba bir şeyler işitmesen. Yeri. Ama ne pişirin ki? Koşak gitsin. Yer aralandı. Yere girseydiniz ondan yaşıydı. Az dünen erlerimizle üçünüz de geldiniz oturdunuz. Hala hoşunuz bala. Yediz, içtiz. Mama hiç ne demedi. Dağıttız, tövdüz. Gedende ne tahmine. Ne sen, ne o Barışka, o Balışka, olsa başı da boş durmuş. Biri demedi ki, ay mama, durun bir kömeyliyim sana. Durun bir kömeyliyim. Ay mama. Ne mama, ne yok, mama. Yok, hemen eleyeceydim. Fısa Halik'ın hoşu gelmir değil mi? Ben yad evde iş görürüm. Hoşuna gelmedi. Hasiyeti ağırdı da Halik'ın. Yad ev. Bura yad evde. Ya ayma, yo yo, onun bura aidiyeti yok diye. Sen, onu buna göre sen... demedim. Ay ma pirok hazır değil ama alladım çağırmışsın bura. Ha, nezaket pirok serveti yok. Ay ma demedim ya sen yalancı. Prosta. Geç. Geç. Koş. Tez, çert. Buraları yığıştır sonra marş. Yukarı otağı temizleyin. Bacıma kömeyle. Dur, dur boşluğuna dönerim. Dur. Dur gökünü biz yukta. Gör indi sana ben ne bakıl tanışırım. Gel. Gel. Ay mama yavaş. Sabahın xeyir. Sen de pirog adıyla çağırın. Ben de səhər heç nə yemədim. Pik yedim kofi ilə pirog yerim. Hə, yersən. Köməklə qabları yığışdıraq. Qapını mən de elə o adla çağırıb. Bura çatanda bildim, qapını açanda bildim ki pirog söhbəti deyil. Nəfsini saxlayardım. Ben evimizde süre yığıştırmıram. Bu mama da dehşet diye. Eri gitmiş yenidir. Gel evler kapıları yığıştır. Aman avçı vurma beni. Ben bu dağın marahı. Sabahın xeyir. Qarıntaşka. Qarıntaşka sözünü demeseydin laf yaxşı olardı. Neyse, sabahın xeyir kızım. Xeyir ola belə tez gəlmisən, ha? Mən tez gəlirəm ki, atolu tutun bir 10-15 saat qapazlayım. Səndən xeyir ola. Mamule çağırıb, pirog pişirib. Dedi ki, gəl, isti-isti yiyin. Ay kızım, gör imkan olsa o pirogda, biraz da mənim için çırpışdır, gətir, yiyin. Baxaram da qaynataşqa. Əgər qalsa, gətirərəm. Qalsa nə da kızım? Mən şəxsiyyət adamam, elə şey ki, mənə lazım deyil. Hiç gətirmə. Yaxşı, necə istəyirsiniz, gətirin. Aha, kızım, ya. Zarifat eləyir, demə. Gətir, gəl, yaxşı, gözləyirəm. Gel, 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 gətir, gəl, gözləyirəm.
Sabahın xeyir, mamule. Sabahın xeyir, mamasının ürəyi. Mamule, gecikməmişəm, pirok qalıb. Pirok. Bura nəzakət şirniyyat evidir, bura kafeteriyadır. Ev yığışdırmaq lazımdır, evi yığışdırmaq. Nə pirok? Nə pirok? Evi yığışdırmaq. Mamule, onda evdə qalardım da gələrdiniz yığışdırardınız. Sənin başın işlənir. Ay vitaminsiz, ay immunitetsiz. Sən doğulanda mənə nə həmişə düz deyirəm. Gərək səni pakrivalla boğardım mən. Pakrivalla boğardım. Az! Ay, ma, bir sən divanın altında pul tapmışam. Əşid, pul tapmışsan qoy cibivə. Bilirsən nə var? Hamısını. Nə qədərdir ki? Bir başqa yüzdür. Ver görüm yüzüyü. Ay, ma, məndə deyil, ey, şeydir. Təhmin aldı əlimdən ki, mən böyük bacıyam. Hamısını aldı. Böyük bacıdır, az. Keş görüm onu çıx. Ay, mama! Mama, gör nə tapmışam. Əlifə yaxşanı yoxdur. Tapıb. Gör nə tərdə sevinir o qoyun olur, gecələr işıldayır gözləri. İşıldayır gözləri. Ver bura görün. Ay, ma. Mama, divanın altından tapmışam. Yaxşı eləmişsiniz. Mən tapmışam. Yaxşı eləmişsiniz. Görün pul, kimin pul olar bu? Qoşun divanın altından tapmışsınız. Abala, öz evimizin, Vidadi müəllimin divanının altından tapmışsınız da deməli, atozun puludur da. Mama, bura o qədər adam gəlib gedir ki, nə bilirsən papağındır? Dəqiq sizin deyil. Bura kim gəlir ki? Bəlkə demək istəyirdin ki, sənin o doğulandan əbədi o yeri olmayan ərin yatır burada, ərin cibindən düşüb, hə? Mama, deyirəm bəlkə Çingiz bugün ərəblərdən kvartirant pulunu alıb, odur və... Vsyo! Yığışdırın, oturmayın. Sən də dur, pirok iyinə gələm. Dur, dur, yığışdırın bunları. Hala, hər, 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 bunların ev işinə bax. Boşuna bilirəm, belə durun, uşağı götürüm. Dur, boşuna bilirəm, göbürü görüm, boşuna bilirəm. Az, gəl, gedək, gəl, gəl. Vidadətə, ay Vidadətə. İşim düşürüm. İdi terabot et. Buna baxın. Müşünün üçünürüm. Narahat olmayın, narahat olmayın. Mən vacib bir məsələm var. Buyurun. Bu sizdən aldığım 50 manat. Buyurun. Təşəkkürlər, borc vermişsiniz. Minnətdarım. Çingiz istəmirəm, qalsın sən də. Bunu bağışlayıram. Xahiş edirəm mənə. Pay veririm də qalsın. Lazım, yox, yox, incərəm. Vidadi mən, biz bəynəsiyə, biz heç vaxt borcu qalmağı xoşlamırıq. Bir də verən əli geri qaytarmağı xoşlamayan bir nəsiliyik. Almışdım pulu. İstifadə elədim. Buyur, borcunu qaytarıram da. Ay, sağ ol, Çingiz. Bəli. Qaytarırsan, laf yaxşı. Bəli. Da, bax, belə daveriyə qazanmağın xoşuma gəldi. Çox sağ olun. Minnətdaram, təşəkkürlərimi bildirirəm. Sağ olun. Sağ olun, sağ olun. Vidadi müəllim, bir də bir şey xahiş eləmək istəyirəm sizdən. Rəst ki, mən daverin adamam da deyirsiniz. Daverin litso. Mənə 2000 manat sıraçlı pul lazım. Narahat olmayın, ağa. Özünüz gördünüz ki, 50 manatı götürdüm. Heç nə qədər keçir üstündən. Vur tut, 4 ay keçib, üstə gətirib qaytarmışam sizə, görürsünüz, təmiz adamam mən. Narahat olmayın, o 2000 manatı alacam, qaytaracam. Bak, inanmırsan sən, ver 2000 manatı, həmən 500-ünü qaytarıram. Bir dəqiqədən görüm, zəng gəlin. Zəng gəlin. Nəzakətdir. Nəzak. Hə, nəzər? Nətər? Yox, yox, mən itirib eləməmişəm. Evə gələrəm, danışar. Qoydurum. Hə, yaxşı, yaxşı. Nəsə baş verib orada? Deyir, pul itirməmsən ki, divanın altından bir paçka yüzlük tapıblar. Ay, qız kimin olacaq, ey? Çingizindir. Ey, bu nə var adam? Çingizindir. Çingizin adam pulu var. Çingizin adam pulu var. Atam ona pul verməsən, pul görülür. Aa, bir paçka yüzlük var Çingizindir. Ay, əsələ, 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 Balaşka, balaşka işləyib, maaşı işləyən adam da ona qədər pular da qoyur. Halda bizə pullar verib olaq. Ay, olsa, olsa Ali futbola bən. Yiliyib, iş adamıdır. Ay, meyə, meyə, bildim gecə. Çəkdim, Ali quş adamıdır. Ay, meyə, nə olub? Görmürsən? Nəyə bən üçünə bilmirsiniz? Pul görmürsünüz? Ev eşik tökülüb qalıb it günündə deyil. Bunlar pulun davası eləyir. Oy, mən başımı qoysam, ha. Gör, nəzakətin qızılları üstündə qırğın necə gedər. Saç yonduya çıxarsız. Boyunuzu yerə soxum, hə, qulağını yaxşı çək. Qulağını yaxşı çək. Qulaq demişkən, Atoz elə indicə qulağıma telefonla dedi ki, o mənim pulum deyil. Gördün. Bilmirəm kimin pulu. Gördün, dedim də sənə.
Mən deyirəm də o pul Aylıkındı da. Başa düşmədim. Aylıkın niyə olur ki? Ay qız, Aylıkdan pul düşə bilməz. Aylıkın pulları olur onu sumkasında, sumkanın ağzında bu boyda qıfıl. Qıfılın açarı şüşənin içində, şüşə ördəyin qarda, ördək də nə bilim arda. Pul düşər Aylıkdan. Aylıkın niyə? Ona görə ki, mənim atamdan sonra bu nəsildə İkinci pul kazanan kişi elə mənim həyat yoldaşım. Mənim ərim Aylıkdır. O qədər pul kazanır. Elə bu nəsildə də yeganə kişidir ki, hamıdan çox ağlayır. Ağlamağına bir söz demirəm, ağlamağına ağlayır. Amma mən onun həyat yoldaşım. Mənəm onun xanımı. Mən bilirəm də mənim ərim nə qədər pul kazanır. Axı pullarını gətirib mənə verir. Ona görə elə o pul olsa Aylıkın olacaq. Məncə pul balaşqamında. Ay qız, balaşqa şofer adamdır. Şoferdə pul olur. Çingiz bəy nəslidir. Asker səsi! Bəy nəslidir, bəy nətər otlandırır. Ya sən ərin! Sənin ərin cibində 10 qəpik yoxdur, 10 qəpik nədir? O həmişə neynirdən sonra balonlar 3 qəpik yığırdı, doldururdu balonları ki, bu nə vaxt olacaq, nə vaxt olacaq? Beyninin şarikləri nə vaxt olacaq, o da onda dolacaq. Mənim ərim, mənim ərim, nətər də ərini müdafiə edir bunun əri. Ərsiz qalsın. Bildim. Üçünüz də zəng edirsiniz ərlərinizə. Kim sübut etsə ki, pul onundur, o da götürəcək. Nazı da gətirib onu verəcək. Çingi sübut eləyəcək. Elə. Məncə balaşqa. Çingi sən indi bu dənə görürsən burada çatır çatır. Pul balaşqamını nə deyirsən? Zəng elə, zəng elə ərivə. Ay qız, qaç telefonumu gətir, tez elə. Qız atası. Kreditlərlə, faizlərlə bağlı bütün məlumatları cəmaata verə bilirsən? Baxacaq sifətimə, şəkil çəkdirir. Abid elə düz. İş, naz edir mənəm. İşə təz... Ay! Oy, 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 git. Çağlanda gələrsən. Əlikram. Ayma, bir şey deyərlər. Yürü ki, benim düşdü dabanıma. Sən məni öldürmüsən. Nəşin? O neydi zəyin vurdun ki? Gəl üzbəyə öz danışaq, sinfə o söhbəti dür. Ayma, ayma. Özümü çatdırmışam. Ayma, nə olub? Bilmirəm necə deyim sənə. Bilmirəm necə deyim sənə. Nə olub? Ayma, birdən deyirəm, deyərəm ağzını eylər, infarkt olarsan, paraliş keçirindəsən, insult olarsan, bilmirəm necə deyim sənə. Nə olub, e? Ayma, pul itirmişəm. Bir paçka. Arvadın da məndən şübhələnir, hə? Yo, arvadım bilmir ki. Arvadım bilsə qan düşər. Aləm deyər bir-birinə. Soruş da. Soruşa bilmərəm. 5 il ərzində bir dənə uşaq doğan arvadından soruş da. Elə demə. Elə demə, ayma. Soruşa bilmərəm ondan. Soruşsam o dəqiqə özündən çıxır, əsəbləşir, gözləri qızarır. Soruşa bilmərəm. Arvadına qıyma. Amma təzyiqi olan anova de. Öldür onu. Elə demə, ayma. Elə demə. Gəlin sən. Ah! Nə oldu? Adı? Telefon deyən. Arvad. Arvad ürəyi deyə, bax hiss eləyib, zəng eləyir. Arvad ürəyi hiss eləmir, o ana ürəyidir hiss eləyən. Alo, Aycan. Həh, balaşqam, mən niyə çağırmısan? Balaşqam, o 10 min sənin pulundur. Hansı 10 min, ay balaşqam? 10 min nədir? O divanın altından çıxan 10 min bara. O sənin pulundur. Balaşqam, sən nə danışsan? Mən 10 min axırıncı dəfə bir sənə açan görmüşəm. O da 10 min deyildi, 9873 manat idi. Yadıma gəldi, bizim toyda pul yığıldı. Onu da papilləm qoymadı axıra qədər baxın. Aldı əlimdən, apardı, verdi restorana, Şadlıq evinə. 10 min nədir, ay balaşqam? Balaşqam, əgər yaşlı sevgilin varsa, o pulu sənə o veribsə, boynu bal yoxsa boşanacam sənə. Balaşqam, sən nə xəyallar qurursan? Yaşlı sevgili nədir? 10 min verib nədir? Buna danışıq da, Balaşqam. Mən xəyal qururam, ha? Boşanacam. Balaşqam, bir dəqiqə gözlə, boşanmaq nədir? Mənə izah elə görüm, sən nədən danışsan? Vidadətə. Mənim yenə sizə işim düşür, bey. Nə olur? Vidadətə, o Nəzakət xanım mənə olan hörmətindən telefonu açmır. Amma bilirəm ki, sizin nömrəni zəng edən kim açacaq. Nə olar, ona zəng edin, verin mənə. Mənim ona deyəcək vacib sözüm var. Nə söz? Mən ona deyəcəm ki, Nəzakət xanım, ölüm ayağınızdadır. O divanın altından tapılan pul akazvıçsa mənim imiş. Mən itilmişəm, sağılmışam bura divanın altına. Sən özün indicə məndən borca pul istəyirdin. Hardan oldu, ə səndə bir paçka yüzlük?
Necə yəni hardan oldu? Bir paçka qırmızı yüzlükdür də. Yüzlük deyil, qırmızı yüzlük. Deyil. Hə. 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 Sən niyə məni çaşırsan? Yüzlük qırmızı olur də. Hə? Qırmızı olur. Bəli də. Mənimdir də o. Hardan oldu sənə? Yaxşı, mənim deyil. Eyb yox, mən razılaşdım. Eyb yox, olmasın mənim. Verin onda mənə bu 2000 50 manatı, mən çıxım gedim. 2000-i mənə 50 manata taksiyə verin, çıxım gedim. Yaxşı. Taksi 3 manat oturur. Oradan götür, min get. Mən razı, problem deyil. Ver 2053 manat. Mən 3 manatı taksiyə verib gedərəm. Geçiniz, deyil. Nə olur? Hə? Bir dəqiqə mən görməyə. Bəlkə elə başımda böləsən. Dapa dur, bu hirsimi niyə stakanlardan çıxırsan? Almam sana, zəhmət çəkməmsən. Bir də o şampundan istifadə edəndə bir ekonomi eləyin. Atozun evində deyə elə dağıdır, tökməyin. Ərinizin evində necə işlədirsiniz, ha? Cikki, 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 cikki. Ər evində olanda nə olur, ay mama? Heç nə. Başqaları üçün deyə bilmərəm, amma sənin üçün heç nə olmur. Niyə? Çünki sən heç bilmirsən ər evin nə olan şeydir. Az burada böyüdün. Burada boya başa çatdın. Burada doğuldun, ha? Səni heç doğulmayaydın, sağ salama. Dəftumbulla, dəppadrupla qapıdan səni yola saldıq. Ərvi də götürdün, gəldin. Ərvi də götürdün, gəldin. Barı sən sus, sus! Sus, sən danışma. Mamulə. Nə olub, ha? O, 10 min var idi, ha, mamulə. Bax, o 10 min balaşqamıdır. Balaşqanın. Hardan? Abi bir dəqiqə dayan. Sənin balaşqan 10 il işləsə 10 mini yığa bilməz. Nə deyir, bəlkə vidadədən uğurluq eləyib, xəbərim yoxdur. Mamulə, uğurluq eləsəydi, gizlədərdim. Amma balaşqan elə bir şey eləyib ki, heç onu gizlədə də bilmirəm. Keçən dəfə xalça çırpan onun belində çırpıldı, qırıldı. Bu dəfə də gətir, azı təzə xloğu almışam, ha? Gətir. Özdə bugün aldım onu xloğu. Gətir, gətir. Ay, sağ ol, gətir. Bu dəfə də nazı bunu bölər onun belində. De görüm, neyini bu? Mamulya, mən heç neynəməmişəm. Balaşqan deyək ki, gör, mən özümə bir dənə yaşlı sevgili tapmışam, o da mənə pul buraxır. Balaşqan deyək. Güya, yoxsa? Dəqiqdir, mamulya. Yox, güya, mamulya, güya. Güya. Nazı güya muya bilmir, ha, bilirsən də. Nazı sındırır. Nazı bir dəfəmli yenir. Nazı sənin başı ilə oyun açar ki. Sən keç bu tərəfə. Sən keç bu tərəfə. Keç. Nazı sənin başı ilə oyun açar ki. Nə güyası çıxar, nə muyası çıxar. Nə görüm? Mən gələnə kimi hamısını elə yuna, ayma. Tapşırıqlarımı verdim hamısına, getdik. Hara getdik? Pulu tapdın? Pulu tapmamışam, ayma. Sən bir şeylə danışdın, sən demə kül mənim balıq yaddaşıma. Nəzakət gedə salmışam onu yerə, o da sürüşüb gedib içim civanın altına getdik. Nəzakət bildə? Hə. Bəstirəm mənə deyirdin ki, parka gəzməyə gedirik. Sonra da bəlkəm oradan bacım yenə getdim, bacım üçün darıxmışam. Getdim də, getdim ayma. Hə, duydun bacıya. Elə deydin də, balkondan danışdın. Həri. Hər şey deyib mənə. 200 qram da çiyələk almışsan. Onu da özün qaldırmamışsan, ha. Liftdə yerə qoyub yola salmışsan. Necə piçə-piçə dəskanayla hamısını qoyub, o çıvayə, mahirə varam səndən, heç eybi yoxdur. Özü çiyələk 200 qram deyil idi ayma, 500 qramı idi. 300 qramını özüm yolda yemişəm. Müşdü yalnızsan, gözləyirlər bizi, gəldi, ha? Gəldi! Gəlirəm də. Aç da qapını, aç da, sındırım qapını mən, aç da. Nə olub? Bağla qapını. Ver, ver o paçka pulu mənə, mənim pulumdur, ver. Onu hələ bilmək olmaz, sənin pulundur yoxsa sənin pulun deyil. Hələ sübut eləmək lazımdır. O sənin üçün hələ sübut olmaya bilər, amma biz mənəsi üçün əvvəldən sübut olur ki, o mənim pulumdur. Başa düşdün? Pul məndə deyil. Üzə xərclədin, hə? Görməmiş. Geç, tez xərclədin, eləmi? Evin içində mən o pulu hara xərcləyəcəm? Mama aldı məndən. Mama niyə? Başa düşmədim. Kişinin pulu mamada niyə olmalıdır ki? Mama dedi, sübut eləyin. Kimin puludur? Sübut eləyin, ondan sonra qaytarım verim yəsinə.
mama dedi. Sübut elə versin. Sübut eləsin. Eləsin də sübut mama versin. Gedə sübut eləyək. Ay balaşkam, sən nə mənim üstümə düşmüsən, bu yaşlı qadın, yaşlı sevgili. Nə sevgili, balaşkam? Elə bir adam yoxdur ha mənə pul xərcləsi. Onda demək sevgilin cavandır. Yox, yox balaşkam, cavan da deyil. Hə, onda demək istəyirsən ki, sənə pul xərcləyən sevgilin orta yaşlıdır, hə? Boynu bal yoxsa boşanacaq? Ay balaşkam, sən nə danışırsan, mən səndən boşanmaq istəmirəm axı. Boşanmaq nədir balaşka? Onda boynu bal ki, pulu sənə yaşlı adam buraxır. Yaxşı balaşkam, sən məndən boşanmayasın deyə boynumu alıram. Yaxşı, mənə bir yaşlı adam pul buraxıb. Adı nədir? Kimin adı? O yaşlı sənə pul buraxan sevgilinin adı nədir? Balaşkam, elə adam yoxdur axı. Adı mən nə bilim nədir? Tez elədiyinə yoxsa boşanıram. Yaxşı, olsun adı Mirvari, hə? Mirvari. Demək Mirvari. Bilirdim onsuz da balaşka, bilirdim. Bilirdim ki, sən mənə xəyanət edirsən. Olan Çingizə dürüst, təmiz bir adamın sözünə inanmırsınız, hə? Lazımdır, mən siz inandığınız liboy şeyə and içim ki, o pullar mənim. Nöqtəni qoydun Çingiz. Nöqtə. Bu pul ki var, ha? Bəli. Sən hamımızı satarsın bu pula görə. Sən hamımızı diri-diri qəbrə qoyarsın. Sən busan, sən busan. Ata, sən mənim canımı yalandan and içməzsən. And iç görüm, o pullar da oradan da sənindir. Narahat olma, qızım. Mən səni o qədər çox istəyirəm ki, o qədər çox istəyirəm, mən nə ki sənə adı var. Hətta sənin baban Vidadinin adına, ölmüşünə bu əllərimlə qəbirə qoyum ki, onu mən yalan demirəm, bu pullar mənimdir. Belə ölsün Vidadini istəməyən səni nəzakət diri-diri bastırar, baş-başını da bax bu yüzlüklərlə qoyar, bildiyin nə var? Qoy, düz deyirsiniz, mən həyatda görmədim, heç olsa baş-başı bul olsun. Mamula. Mamula, babaşqan boynunu aldı. Nəyi? Pul bunundur. Onundur? Nə olub? Kimdir? Nə olub? Nə var? Cin atına minmişəm. Əşi, sən cin atından düşən vaxtın olub. Sabirşa, mənim bir paçka pulum itib, hanı? Qışqırma, deyəm. Nə mənim bir paçka pulum itib? Çingiz, yan bir dəqiqə mənə, latın olsun. Çingiz deyir ki, pul mənimdir. O birisi də oradan, sən buyu da oradan yapışıb ki, yox mənim pulumdur. İçəridə ağız deyəni qulağa işləmir, get başa sal. Qələt edirlər, başlarını bir-birinin başına döyürlər. Bəs sən, mənim arvadım olan bəndə, demirsən ki, pullara aylıqındır. Ayma, beynim köndü. Evdə sənə heç nə sübut eləmək olmur, burada nə oldu, hə? Niyə sübut eləyə bilmirsən bunlara ki, bu qədər pul Əlikramındır? Yanımda siz yox idiniz da, üzlərinə dura bilmədim. Amma siz gəlmiş, yəqin ki, başa sala bilərik. Allah sənin tərbiyəyə çəkil görüm az. Mən başa düşə bilmədim. O pullar mənimdir, ayın Asqar. Sizin nəş olur, danışın da. Arvadlarımız danışmır, siz danışın. Sizin nəş oldu? Danış ki, nə? Yürün, danışmırsınız. Hə? Qulağımın dibində nə qışqırırsan? Buna baxın. Bunu ver. Üç kürəkənim var da, hə? Üç kürəkən. Öz aranızda həll edin ki, bu kimin puludur, ona da təqdim edim, dedə? Mənimkidir. Nə oldu? Nə oldu? Nə oldu? Pişi yazqırdı. Hələ-belə vaxtda deyirsən ki, mənim kürəkənlərimin şahısan, gözüsən, nəyə kənara çəkirsən, qulağıma pişil deyirsən. Nə oldu? O görüb mənə, burada belə-belə danışma ya. Bilirsən nə var? Üçünüz də mənə üçün eynisiz. İşim də düşəndə elə hamınızı kənara... Sən mənə dümsüyləmə. Hamınızı kənara çəkir. Elə sözümü deyirəm. Bildiyiniz nə var? Vəssalam. Nasqa. Məni bu işə qatmayın. Nasqa. Sözdən birinizin. Özüm ölüm. Bax, bu əllərimlə mamanın qəbirə qoyasan ki, o pullar mənimdir. Vidadi mənim gözümü ovub töksün. O pullar mənimdir. Qaydan ki, mən. Balaşqam, sən dandı iç. Mamulya, papulyam Vidadinin vicdanından da olsun ki, o pullar mənimdir. Ver mənə onu. O da o! Həqiqət etsin. Yaşdır. And iç görüm.
vidadiyə, kör baxım ki, bu pullar mənimdir. Mən, day sizi, mən sizi tanıya bilmədim də. Bilirsiniz nə var? Bu bir dənə puldur da, hə? Bir paçka puldur, hə? Valla bu birinizin olacaq, mənimdir, hə? Birinizin. Mənimdir, mənimdir. Nəsqə, mənimdir. Nağdır, təhmiş ikisi yalan danışır. Ay, mama, sən Aliki yaxşı tanırsın. Ay, mən də bilmirəm, araşdırın öz qız. Bizdim day. Əl baba, para boylanırsan ha, niyə iş görmürsün? Həbət, hadi! Kürəkənlərin hamısı yığışıb gəlib evə, evdən də yaman səsküy gəlir, bilmirəm nədir. Hayə, sən bura mənim evimə qulaq falına çıxmağa gəlmirsən, yoxsa iş görməyə? Vədadi, işləməyə? Bəs ne işlərini görmürsün? Vədadi, simint qutardı da. Ha, simint qutar, bəs bunlar nədir? Bu, Vədadi, bilirsən necə, bu simintlər, birisi günün simintləri. Hə, sən hələ birisi günə gəl, çat, ondan sonra denəndə. Hadi deyirəm, qohumla iş görmüyüm, yenə də görürəm də. Bu yaşımda mən niyə bu səhvəliyi elədim, bilmirəm. Vədadi, ay Vədadi, görəsən bu kürəkənlər bura niyə gəliblər, hə? Çox maraqlıdır. Hə, oğlundan soru şey edin ki, ay bala, bura nəyə gəlmişsən, niyə mən soruşursam? Yox, Vədadi, yox. Mən ona bir kles qoymuşam, o sənin kürəkən. Hə, mənim kürəkənim olmamışdan qabaq, sənin oğlun da. Yox, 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 o sənin kürəkənindir, qutardı getdi. Hə, əvvəl sənin oğlundur, sonra mənim kürəkənim. Hə, mənim elə oğlum, yox. Ah! Bir şey olar, ay, bunların ay, hərəsi bir söz deyir, sən bunların hansına inanırsan? Ay, heç birinə, bu heç birinə! Başda bir sənin bu afirist oğlun olmaqla hansı birinə inanıb, hansı birinə? Kərrətdilər məni, kərrətdilər, pul kimindir, pul kimindir. Ayma, bəs onu pul kimə verəcəksən? Kim sübuta yetirsə? Neyi? Ki pul onundur, qurbandır. Götürsün, aparsın, vəsrin, ay, vəsrin, vəsrin. Mən neyiniyim, məni zamansı burada yetirir, mən mənim kimi də, deyirəm, mənim kimi də, deyirəm, mənim hələ bu pulun yiyəsi tapılmıyır. Ay, Vidadi, belə bunun üstündə qırğın gedirə, mən daha besdim, mən çıxardım bula. Bu pul mənimdir. Hə, Vidadi, Vidadi, əgər inanmırsansa, pulun üstündəki rəqəmləri bir-bir deyim, sən de yox. Ay, bir dəqiqə duyanı, bir dəqiqə duyanı, nətər ya, belə qapıdan girən deyir, pul mənimdir, pul mənimdir. Bu nə işləyir? Hə, bax, yoxluya. Deyim yox, bax, birinci yüzüğün üstündəki rəqəmlər. A, 0-0, 547, 0-24. Hə, düzdür, düzdür, nazı düzdür. Bax, ikinci, B, 470, 371, 51. Şu əli düzdür. Üçüncü. Vədadi, bax, yüzüncü, ən sonuncu. A, 374, 418, 1. Düppədüz. Yaxşı, bunlar səndə hardandır? Vədadi. Ay, Vədadi, neçə vaxtı burada işləyim, səndən pul almıram. Yeməyim də buradan, pulları yığmışım üst-üstə də. Halal xoşuna. Qardaş, halaldır sənə. Halaldır. Sağ ol, Vədadi. Bugün bir şey vermirsən mənə. Hədi, yaxşı. Nə halaldır? Vidadi kim, nə halaldır? Ismaya pullarmalı. Dünən kibimdən bir taşka yüzlü itib. Ali, indi sən say o pulların rəqəmlərini. İstəməm, amma anda onu darğın bilmirəm. Ali, bir dəqiqə deyən, sakitləş həyatım. Sən dünənki pulları deyirsən, onları evdə mənə verdin də, tapışırdın ki, gizlət, mən də onları gizlətdim. Demişdin, axı, heç kəs bilməsin, ona görə mən də səsimi çıxartmıram, ya? Dəlisansan, bunu indi deyərlər, ürəyim tutsun, tirlənim qalım ortalıqda. Ya, həyatım, rəhəm. Həyəkran! Həyəkran! Demək sən, anamdan pul gizlədirsən. Yox, ay, Tahirə, pul gizlətmirək. Getmə ya, ayma, qoyma. Tahirə! Nəzəkə!
Bunlar mənim başımı xarab elədilər. Pul görən kimi deyirlər mənimdir. Mən getdim dincəlməyə. Eləmi? Balaşqam, bağışda ye. Mən də elə bilirdim ki, pulları sevgilim verir. Vidadi, sən heç narahat olma. Yaxşıca dincəl. Nazin də bunların özünü elə dincəldəcək. Elə bil ki, Antalya'dadılar. Yollar bağlı değil, Naska uçuş yoktu. Yoktu, yok. Uçarsın. Sen benim canım, tır da. Sevdaş mısın? Bırak getirdim sana. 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 Ben abi, yüzlüğüm bir yerisi yoktu. İçeyim. Bırak. Numune onu da diğerden evde sorardım da. Gel bir yapıştırardın. Gülmeyi tuttu yine bunu. Ama Çingiz, beyin eslini. Şey diyor da o mu biraz da kalır da? Beyin. O özü, özü kim öyle? O biraz. Denge başladı. Boran olar, kar olar. Aşağıda öskürün kimini düşünsün. Aşağıda öskürün kimini. Ben bunu tutup saklamıştım. Nezaket hanım. Demeli mesele bir. Gülür sen. Burada şubut eriye bilmirsen ki ya. Bu pullar alikindi. Bilsiz Hicran hanım. Evde olan da... Ay! Uy canım. Papulyanı vicdandan da olsun ki o pul benimdi. Gülürsünüz, gülmeyin. Mümkün de ne? Şimdi diyeceğim asıl cevap. Gülme! Yok, ayma gülme. Bakmadım. Yok, bana bakmalısınız akı. Onda bakacağım. Şimdi bir tane bakın bana. Alik! Özür ben göstereyim. Ama sıramayız sen.